Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General-Leytrantı Aydın Əliyev Salyan şəhərində Heydər Əliyev mərkəzində Salyan, Neftçala, Biləsuvar və Cəlilabad rayonlarından olan vətəndaşları qəbul edib. Qəbula gəlmiş vətəndaşların müraciətlərinin əksəriyyəti işə qəbul, gömrük keçid məntəqələri, malların idxal və ixracı və bununla əlaqədar sənədləşmə qaydaları ilə bağlı olub. Səyyar qəbul zamanı komitə sədri hər bir sakinin müraciətini diqqətlə dinləyib və qaldırılan məsələlərin qanunvericiliyə uyğun həlli barədə müvafiq strukturların rəhbərlərinə tapşırıqlarını verib. Vətəndaşların qaldırdıqları məsələlərin bir çoxu yerindəcə həll edilib. Komitənin səlahiyyətlərinə aid olmayan məsələlərlə bağlı müraciətlər isə müvafiq orqanlara çatdırılmaq üçün qeydiyyata alınıb və nəzarətə götürülüb. 8 nəfər vətəndaş qəbula gəlmişdi. Deməli, qəbulla bağlı iki məsələ gömrüyə aid gömrük rəsmiləşdirilməsi ilə bağlı idi. Yəni, bir məsələ də o vergilərin toplanması qaydasını və nəzərdə tutulan bir nəfər avadanlıq gətirmək istəyirdi ki, hansı vergilərə cəlb olunacaq, bununla bağlı məsləhət istəyirdi. İkinci bir, deməli, müraciət gömrüklə bağlı yüklərin təyinatı üzrə çatdırılması ilə bağlıydı. Altı müraciət isə gömrük orqanlarında işlə təmin olması ilə bağlıydı və qəbul olunan vətəndaşlara işə qəbul test üsulu ilə və hansı şərtlərlə, yəni ali təhsil 33 yaşına qədər və hərbi xidməti keçmiş vətəndaşların qəbulu barədə məlumat verilmişdi.